Bugün sizə gildən maraqlı qablar, fincanlar hazırlayan, işlərini sıfırdan quran gənc xanımlardan danışacağıq. Onlar işə rəssamlıqla başlasalar da, keramikaya olan tələbat bu sahəni də öyrənməklərinə səbəb oldu. Dekorativ tətbiqi sənət fakültəsinin xalçaçılığını bitirmişəm, xalçaçı rəssamam. Daha sonra üniversiteti qutarandan sonra 2021-də UNIK-ə qəbul oldum, İqtisad Universitetinin dizayn fakültəsində hal-hazırda da oxuyuram. Ən böyük xəyallarımdan biri idi ki, özümə aid olan bir yer götürüm, yəni emalatxana, orada rahat işləyim, öz istədiyim kimi. Bizim çoxdan da planımız var idi bir yerdə emalatxana götürmək öz işlərimizi, çünki nə qədər də olsa evdə ya da haradasa istədiyin rahat mühit olmur. Proses gilli alandan sonra yoğururuq ki, özünü tam tutsun, biraz dincəlir. Ondan sonra master klasda filan çaşqalar hazırlanır. Ya, bizdə lepka üsulundandır. Hazırlanandan sonra otaq temperaturunda biz onu saxlayırıq, quruyur. Müşahidə altında saxlayırıq ki, çatı olmasın. Sonra onu peçə göndəririk. Peçdə 1200 dərəcədə 2 dəfə bişir. Ön bişmədən sonra çıxarılır, təzdən qlazurlanır, təzdən bişirilir. Haradasa 1200 dərəcədə filan. Ona görə proses biraz uzun çəkir. Buradan sonra təzdən bizim əlimizə gəlməyi və təhvil vermək 3 həftə filan çəkir. Eləməyib tənbəlliyi bir fincanda mən hazırlayım dedim. Təbii ki, xanımların kömək ilə. Görək necə alınır? Birinci, bizə lazım olan qədər gili kəsirik. Yaxşı forma vermək üçün bu üsuldan istifadə edirik. Aha, indi keçdik fincanın tutacağını hazırlamağa. Fincanımız artıq hazırdır. İndi isə onu bəzəmək mərhələsidir. Fincanımızın son halı budur. Elə yeri gəlmişkən, soruşaq görək belə fincanların qiyməti nə qədərdir? Adi ortalama çaşqanın qiyməti 25 manat civarında olur. O modelindən ölçüsünə görə dəyişir. Gələcək hədəflərə gəlincə? Biz emalatxananı sıfırdan qurmuşuq ikimiz bərabər, sıfır sərmayə ilə. Lap uşaq addımlarını, lap birinci pillədən bu qədər böyüməyimiz, yəni mənim üçün çox dəyərlidir. Gələcəklə bağlı planlarım, inşallah işlərimi daha da çox böyütməkdir Fatimə ilə birlikdə. Emalatxananı daha da böyütmək istəyirəm. Gənc xanımlarımıza gələcək fəaliyyətlərində uğurlar arzu edir, işləriniz avanda olsun deyirik.